Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bu gün sizə İnşaatçılar Prospektindən 150 metr məsafədə Yeni Yasamalın tam girişində Gülüstan Şadlıq Sarayının yaxınlığında 9 mərtəbəli binanın 3-cü mərtəbəsində qanuni 4 otaqlı kupçalı bir mənzil təqdim edirəm. Mənzilimiz orta blokda yerləşir, orta mənzildir. Həyətə və yola baxışı var, önü açıqdır, gün düşən mənzildir. Qaz su işıq təminatı daimidir, istilik sistemi kombidir dəyərli izləyicilərim. Sənədlər tam qaydasındadır, alqı-satqıya tam hazırdır mənzilimiz. Mənzilimizdə kosmetik təmir olunub, təmirdən sonra yaşayış olmayıb. Gün düşən mənzildir. Mənzilin sanitar qovşağı və sanuzelləri ayrı-ayrıdır. Mənzilin 4-cü otağını da sizlərə göstərim. Burada uşaq otağı kimi istifadə olunur. Bura mənzilin eyvan hissəsidir, mətbəxdən keçiddir eyvana. Mənzilin sanitar qovşağıdır, əziz izləyicilər, görürsünüz, tam təmirlidir. Bura mənzilin sanuzelidir. Mənzilimizin mətbəx hissəsidir. Mətbəxdən açıq eyvana çıxış var. Mənzilin açarları məndədir. Mənzilin 220 min start qiymətidir. Real alıcıya endirim olunacaq. Sağ olun, salamat qalın.